edeyim. Peygamber buyurdu ki, oruç tutana, çünkü iftar vaxtıdır, iki tane şartlıq vardı. Biri o iftar açanlardı, əl-arizgi, iftarına deyirdi. O ürək açır, ruh meyraz edir əslər Allah tarafından. Bir de qiyamətin o ərəsatı məhşərdir ki, orada da oradaki hamı fişarda olacaqdır. Oruç tutanlara Allah bir kölgəndirir, bir sayə salacaq. Həmin bu Peygamber İbn-i Məsud'a buyurur ki, İbn-i Məsud, mən sənə bu insanlar ki Allah kəramətini bunlara verib, onların nov yaşayışlarından sənə bir xəbər verim. Bunlar çox sadə bir adam insanlardırlar. Bunlarda təkəbbür yoxdur, istikbar yoxdur, kibir yoxdur, mənəmliq yoxdur. Özlərin kasıb cəmaətdən, kütlələrdən ayırmadılar. Həmin ki, onlarla yaşadılar. Kun beynən nas Peyğəmbər buydu, mərdumun içində olcunan. Mərdumla yaşadılar və məxsusən ehtiram elədilər. Necə Allah bunlara təkrib elədi? Bunlar da o təkribi, ehtiramı mərdum elədilər. Məsələn, yazır Həzrəti Nuhun zindicanlığında İmam Peyğəmbər sallallahu aleyhi ve sellem İbn-i Məsud'a deyir ki, Nuh çox sadə bir insan idi. Arpa çörəyi yerdi, amma hamı ilə bahəm yerdi. Besla sadə kətan paltar giyərdi. Yəni keçib pəşbindən paltar giyərdi. Vəli sadə zindicanlıq elərdi və mərdumdan neynədi? Ayırmadı. Xalqdan özünü ayırmazdı. Hakəzə bu cür Həzrəti Süleyman məsələn, dürüst Allah buna mülk vermişdi, şahlıq vermişdi. Vəli gədalərlə oturardı həmişə. Yoxsullarla oturardı. Besla onun yediği elə həmən Nuh babasının çörəyi kimi idi, yediği kimi idi. Onun giydiği, İbrahim Xəlil Peyğəmbər də ocurdu. Bir qalın bir pəşmədən bir paltar giyərdi, sadə arpa çörəyi yiyərdi. Vəli heç vaxt tək çörək yemədi Hazreti İbrahim. Boğazından getmədi yəni. Bir günlərin fəqət bir nəfər gördü, gəlirdi. Əlində bir xəncər qanlı əlləri istədi sağır onunla çörək yiyə. Dedi, xudaya bu səhərlə bəndəndi. Dedi, İbrahim Xəlil ona 50 ildir mən ruzu verirəm ha. Məbada. Səni mən xəlil eləmişəm özümə. Xillət vermişəm. Yəni kəraməti kərəm vermişəm. Özümə dost eləmişəm. Səni özümə ona görə dost eləmişəm ki, sən mərdumla dostsan. Özün tək çörək yiyənməsən. Çağır gülən çörək verirəm biləsən. Hazreti İbrahim onu çağırdı, əl ayağı yudutdurdu. Dedi, 30 sıfamızın başında bahəm yiyək. Bizim Peyğəmbər də ki, buyurar, istək biləsən təkəbbür var ya səninlə ya yoxdur. Gör gülən sadə bir mərkəbə minə biləsən ya yox. Məsələn, elə biləsən, 1 milyardlıq bir dənə kursi maaşına minəsən. Amma bir dənə məsələn, sadə bir 20 milyonluq, 30 milyonluq maaşına minəsən. Gör hansı sənə civaradır. Əgər bu civaradır, bil ki, səndə təkəbbür yoxdur. Əgər o civaradır, bil ki, təkəbbür hələ səndə vardır. Yəni, istər özün görsədəsən. İndi görsədə, bəzi xiyabanlarda adam bunları görür. Bunların hamısını nəh yedib İslam? Burada əgər elə bilsən, öz əli ilə çörək yesən, öz əli ilə pişirəsən, yesən, orada sənə alçaq görürlük vardır. Əgər mərdumla ola bilsən, orada sənə alçaq görürlük vardır. Ki o ayədə, həmən Surə-i Kəhfdə Peyğəmbər gəldi, əshab-ı Süffəni tapdı. Ola ki, məhzidin səkisində əyləşmişlər, onların otdu, onların danışdı. Dərhal ki, bir halda ki, onlar gündə bir xurma yiyə bilirdilər. Dedilər, ya Rəsulə, biz ekkədə xurma yemişik, qarınlarımız oruçluğun günündə ot tutur elə bil. Peyğəmbər buyurdu, səbr eləyin. Allah sizə vədə verib, ət də yiyəcəksiniz, çörək də yiyəcəksiniz. Amma mən də sizlə bara-bara.